Yəni hamısı doğrudur, oqtanı. Təbii ki, təbii ki. Görcü məsələn, təbii fərz dedim, deyəm ki, bu dostlardan xahiş e, eləyirəm ki, bu tür bətnamələrə qulaq asın. Təbii ki, mən də bir zaman bir farsla şey olanda bilməydik heç sənin dilinin tarixçəsi, feillərini, e, hər şeyini insan yavaş-yavaş bir yerdən bir şey oxuyub, bir bətnaməyə baxıb oradan başa düşür ki, öz dilinin xadə böyük olduğunu. Ondan sonra bir adam o trubundan bəs edir. Amma təbii ki, ona görə cavabı var. Buna görə bu proqramlar çox yaxşıdır. Hər kəs ona baxsın. Belə bir şeylər olanda təbiiyyən bundan istifadə edib onların cavabını verərlər. Çox məntiqidir, çox rahatdır. Ona görə heç vaxt də bunlar nə tarixi e, cəhətdən, nə belə qovmardan, fəildən, e, ərəbizdə mən bildiyimə görə zabanı nə xədə müqayisə eləyəndə bir dənə tarixçəsindən, fərlindən, qrammatikdən belə şeylərdən bəs edib müqayisə edirlər. Onda da çox təbii idi, çox rahatdı. Yəni sən demək olar ki, bizim dilimiz o birlərdən nəinki də çox olan küpüstür. Bəlkə bizimki onlardan çox demək olar ki, беhtər və yaxşı tərdir. Bəli. Almandakı bir dostumuz da e, bilmirəm biraz e, dedikləri çox akademik idi. Dediklərinin Belçikli idi və o bəyanı o qədər çox dəyirdi ki, çox qarışıq bir şeydən. Yox, bilirsiniz nədir o Süleyman oğlu bir dil ustadıdır və çox içim yoxdur və bəlli idi ki, bu mən özüm dediklərlə ilə bucbur başa düşdüm ki, çox belə mütəaləsi var bu müsəlmanların. Üzündə mən şey dedim, çox bir ağır danışdı bizlər Demək olar ki, çox necədirlər sözü danışmağın özünün büğünəri var deyir insan o danışa. Yaxı ağır danışdı, o dostumuza da deyir, dediklərin hər bir hamısı düz ola bilər. Amma insan demək olar ki, e, sözünü daha alahi yollarla, deməli daha gözəllər. Çox sağ olun, yaxşı proqramaz verdiniz, inşallah mütəfəq olursunuz. Çox təşəkkür edirəm, mən də sağ olun. Sayin Əlibəy, sizə qaydırıq bir çox telefonlar doldu. Hər halda dil məsələsi çox mühüm bir məsələdir və sizin söhbətləriz də vardı. Biz bir qismətini indi eşidəcək, bir qismətini də pəncənbə gününə saxlayacağıq. Ləhcələr və bir sürü söhbətlər iki hər halda buyurun Əvvəl sizdən eşidək. O ki, ləhcələrdir, mənim içimdə jarəkləhcələr qalalar. Ləhcələr o o, o mamləkatin o insanların təkamülünü göstədir bir yerdə bunları Hı. biz ləğv edə yenə mərifət gərəkli yoxmuyorlar. <coughs> Nazirət. Hı. Və qəlb ki biz burada mənim bəhsim burada fəqət ləhcələrdən də mən təbii ki cəneydən gəlmişəm və cəney ləhcəsində danışıram. Hı. Və bizim ə, bu dildə oxumamağımız və mədrəsəmiz olmamamız və radio televizion olmamamız vacibdir ki biz ədəbi dildə yazsaq da danışa bilmirik. Bəli. Yəni burada qalırıq. Bəli. O ki o, bu ləhcədə elə bilirsiniz. Məsələn, farsların e, müxtəlif ləhcələri var. Şirazlıların, Tehranlıların. Hətta onların məsələn Tehranın özündə çox sözü yazıldığı kimi yazmır, danışmırlar. Məsələn, Miram deyirlər amma Miravəm yazılır. Bəli. Yəni odur ki bu ləhcələr olur amma hər dilin bir ədəbi tə forması var. E, bizim də ədəbi formamız sizin yazdığınız kimi o qaydalar üstündədir. Doktor Zehdabinin yazdığı Cəvat Heyətin türk dilində yazdığı Şəhriyarın şeirləri. Bunlar bizim daha çox deməli ədəbi formasında yazılan dilimizdir. Çünki o qaydadan çıxmır kənara. Bu buçu Təbrizdə ya Urmiyədə ya ayrı yerdə ləhcələr vardı. Ləhcələr daha çox üstün gəlir. Ona görə də ki bizə ədəbi formada yazmanı qoymayıblar heç vaxt. Yəni biz yaza bilməmişik. Yoxsa yaza bilseydik bu nəsrələr daha çox bir-birinə yaxınlaşardı. Dediniz ki bunu öldürmək də lazımdır. Şimal Azərbaycanda ədəbi formada dil yazılır 100 ildən çoxdur. Dərs oxunur, amma şəklinin özünün ləhcəsi var, Bakının özünün ləhcəsi var, nə bilim Naxçıvanın ləhcəsi var, Qara Bağın da ləhcəsi var və ya deyək cənub zonasının cənub böl bölgəsindən zəhləhcəsi vardır. Buyurun. Və mən əvvəl təşəkkürümü ayət doktordan ki, bir hesab bu yazçıların ağlın gətirmişdi. Biri də vardı, ağaya nə mənalıdır o folt elədilərlə, onun adı gətmədi. Onun hə? da adı yadınızda olsun deyincə Torxan Gəncəyini deyirsiz. Yox, bir aylıq həbət notu deyirsiniz. Not ki ha, demək ki, tə bəli. Tə bəli. Tə Onun gətirmə çox sağ ol. Ay 4 üçün ki bu ların adını gətirirsən, mənim yadımdan çıxmışdı. Ha biz qeydə o <coughs> feillərin bu sən deyən sözlərin hamısını mən təhdid edirəm və qəbuldur ki, mənim fikrimcə Günə quzey e, Azərbaycanında, yəni Bakıda biz evet. bu günkü bizim Azərbaycan dilinin qrammatikaya yazılır və doğru da yazılır. Bəli, orada da bəzi səhvlər var. Mən səy eləyəcəm, onları da deyəm. Mütləq əgər biraz səbrləsərsə, hörsərlə olsa, bizim burada hələ çox vaxtımız var. Bəl. O feillərin hamısını deyəndən sonra qeydərli bura danışarıq. Və Əli Süleyman oğlu da Bəl. bir şeylər buyurdular. Bəli, o əgər biz tamam türklərin içində o dili intraveləsay onlar. Bəli bizim söz söhbətimiz bu gün Azərbaycanın qrammatik formalarındandır. Bütün türklərin bir dili olmaq zəhad məsələsi dədir. Və o da ki, şarəladə ayə döktür ki, var feili mənim də nəzərimdə var feili bir baqayda bir feldir. Ondan sonra var çox yerlərdə biz işləyirik. Varım var, ha? Var var yoxu Ya, bəsən, bu, bu çox yerlə dişləri gəlsə, əgər mən ə, ə, amma məsərlər kimi, yəni fel olaraq məsərlər kimi iki növ biri... yəni var da. Varmaqdır. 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 Yəni var rişə risəsidir. Ma pasfəndidir. Bəs məsə pasfəndin məsəhrisidir. Hamısının farsdır deyirik. Bilirsən, çünki oxumamışıq. Bəh. Bu vəriyyətdir ki, yudlar yoldaşlarımı söylürlər, deyirlər və bunları mən qəbul edirəm. Biz səhilişçi bu dilli bir hesab grammatik formasında danışa bilək. Mütəssəfənə bütün danışa bilmirəm. Bəli, o şey getdik feylləri mən oxurdum. İndi gəlmişik bir dənə bizdə fel var. 1-ci çoxum məzarı yazırlar. Mən bunu yazmışam, "AND nəzik gələcək, yaxın gələcək." Yaxın gələcək. Bu da şeirdə məsələn bucür deyilir. <coughs> burur pasvande birsa alamate er ard düzdür ha budur düzdür. məsələn deyirik ki gələrəm gedərəm bu formada yazılır ki məsələn bu farsın məsələn bu feildən əslən yoxudur bəli bax şirinini oxuyum xəlili buzur yazır niyyətə kim eşqində mən feryad afqan eylərəm eylərəm ha morq canı hər səhər şوق ilə nalan eylərəm cönlümü zülfün kimi gəmdən parişan edərəm bir də nə ayrı şairimiz var biraz deyim zendiri ha vacı ləblərindən bir öpüş qonçəsi dərsəm nə olar olar məsələdir o ha pərdasız bir nəzər ey gül səni görsəm nə olar hadisədən dan bəli ha nə olar o feili gətirir burda ki bu məsələn əslən köylən fars zadında yoxdur əgər ə, birinci gələcəyə desək Farsda birinci gələcək yoxdur. Onlar deyir, "Xahəm omad", o da fe'l deyir də vaqa cümlədə və bu yox gələ gələrəm də, alaram də, qolaram də bu formalarda işlərində ki, bu farsı dilində əslən yoxdur. Yəni bunu deyə bilməz. Onlar deyənlərçi ağa biz deyirik, "Sən getmən gələrəm", bir ləhsədən sonra mən gələrəm. Hı -hı ha çox az zamandan sonra sən get mən gələrəm ular deyirlər topora mən mi ayəm mi ayəm gülməlidir sən getəcərlər olmaz ki sən oturmursan burada mən oturmuram burada sənə deyirəm sən get mən gəlirəm olmaz ki sən get mən gələrəm bunu fars, fars dilində hətta ə, Mən ki Al alman dilini oxuram, biraz bilirəm ondan. Alman dilində yoxdur. Ah, lan... Olar da amma mətt də olur çünki o olacaq, gələcək. Gələcəyim, o, o, o gələcək uzaq zamandır. Mən sabah gələcəyim. Sən getmən sabah gələcəyim. Amma deyirsən getmən gələrəm. Birazdan sonra bir ləz farsı dinlədiyə bu ola bilər. Toporo mən ki ləhzəyə e, digə mi ayaım. Vəli mi ayaım ki həmən zaman haldır. Cümlə oldu bəli. Cü, həm cümlə oldu, həm zaman hal feilidir. Yəni o kəlerəm yoxdur. Yəni mənzurumdur ki, yavaş-yavaş görəsən ayı müqayisə qoysaq, mənim nəzərim yoxdur Fars ilə müqayisə üçün. Fars həm də bir sıra qütdəşlərimiz elə bilirlər biz isimlişik qoymuşuq burada ə, ya müqayisə ya həmlə eləməyə. Bu nəzərimiz bizim yoxdur. Mənzurumuz üçün onu oxumuşuq, məcburuq bu dildə müqayisə qoyuruq. Bəli. bəli. Sizdə həqiqətdir də, yəni. Bəli, də həqiqətdir bəli. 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 də. Və bu gələrəm bizdə məsələn deyir ki, ə 24 saatda yer üçünün günün dövrəsinə ya 1 ildə bir dəfə dolanır. Faslarda deyilir dolanır, biz deyirik dolanar. Dolanar, yəni ad adadı rusum deyir. Yəni çox zamanlarda bu çox yerlərdə bu yer, yer işlənir. Əgər siz desən ki, gün yer günün dövrəsində dolanır, yəni indi dolanır, mənzur olar. Dolanar, yəni həmişə gələcək zamanda, keçmiş zamanda da burada tərk olunur keçmişdən elə gələcəyə gedir. Gələcəyi var da gəl, dolanır. Bu elmi zattlarda biz bu feldən istifadə edirik. Gəlirəm. Məsələn Türkiyədə də bu yoxdur. Türkiyənin dilində də bu yoxdur. Götürüblər. Mütəssəfənə bu bir sıra Osmanlı zamanından bu yana götürüblər. Mən Qadir Şaqlandovca. Şayad onlar istibla dillərini biraz qərbə yoyğu eləyər. Çünki bu qərb dillərində yoxdur. 13-cü ötürüb ləki, çün məni eləmək olmurdu. Vağən nədir gələrəm, nədir farsiya məni reisə. Yəni iştiba çıxır dəqiq. Ha? Bu fərz. Və əmri forması bizdə vardı və türk farslarda da vardı. Əmri vurdumasını bizim dilimizdə tam zəmahir şəxsiə sərferə olur. Mən gəlim, sən gəl, o gərsin, biz gələk bu formulları var. Və farslarda olmur. 1-ci şəxsə bu yerdə olmur. Və ə çün o, Osmanlı Osmanlı oğlu, Osmanlı oğlu. Həqiqətən Süleymanovlar işarələdi işar ki, bu əy yoxdur. Bax siz əyə təvəccüh edəsə Türkiyə dilində əyni götürüblər. Hı -hı. Ə, formalarını birinci şəxsə əmri forması yoxdur. Sərf eləyə bilməzlər. Yoxdur. Yəni çün əyi götürüblər. Əy götsə gedər ayrı formalardan bir-birinin üstünə düşür. Kulağa Yani bu nagıstı. Yani, yani bu Şumali Azerbaycan'da bunu değiller. Labbehak değiller. Doğrudur. Bizim dilimizde var. Sen gidip her köylüketten, köylüden sor, soruşsan İran'da, İran Azerbaycan'ında bu sözü diyecek geler amet və ve yani değiller. Yani bir bizim edebi kitaplarımızda bu şeyler ki okuyacağım hamısı edebi formalanına deyip bu şeyler. Hamısında var yani. Ben, Bunlar, ben. Böyle. <laughs> siz söhbət eləyin mən. Mən ə, əlbəttə ə, bizim ə, həm Tehran'dan və İsveçdən, Norveçdən, Kərəc'dən, Bakı, Urmiya, Sarap və bütün zəhvranlar telefonun yenilərinin hamısından təşəkkür eləyirəm. Vaxtımda biz bəzi telefonları ala bilmədik üçün və kəsildi. Onlar da bağışlasınlar. Hədəfimiz burada sizin dediyiniz kimi müqayisədir və Bu müqayisədən də ikinci bir hədəf də budur ki, əgər bizim dilimiz bu qədər güclüdürsə, niyə biz onu əldən verməliyik? Yəni niyə biz onu buraxıb da ayrı bir dil öyrənməliyik onun yerinə? Elə bununla birlikdə ayrı dil öyrənməyin heç eibi yoxdur, ayrı dillərin öyrənməyə eibi yoxdur. Amma dostlarımızdan, əhmətənlərimizdən görürəm ki, bəzən bəzi həssasiyyətlər o qədər ki, lazımdır, əhmiyyət vermirlər. O cümlədən şəhərləri üz-üzə qoymaq və ya Azərbaycanın bölgələrinin bir ləhcəsini o birsinə üstün tutmaq əbədə və əsla bizim milli mənfaiyyətimizin xeyrinə deyil və bu bizim təbii ki hərəkətimizi istəməyənlər çalışırlar ki şəhərlər üz-üzə dursunlar. Bizə bizim üçün Təbriz də birdir, Ərdəbil də, Zəngan da, Tehranımız da, Azərbaycanın bütün şəhərləri və şimal Azərbaycanda Bakıdan tutdu bütün şəhərlərdə ləhcələr fərqi olsa da, bizim bir dənə ədəbi dilimiz var ədəbi forma. Bir dənə ə, ə, ədəbi formamız var. O da qədimdən Cənubda yazılsa idi də indi ancaq Bakıda yazılır. Mənim Bakıda yazılan ədəbi forma dilimizə, formada olan dilimizə soradan girdirilmiş və bari dolunmuş rus kəlmələri ilə biz razı ola bilmərik. Yəni stansiya, vakansiya, nə bilim, televiziya, televizor. Bilmirəm bu zır hardan gəldi? Televizyon bədbəxti hazırlayan onu düzəldəndən ona bir televizyon deyibdir. Yəni bunun bir mənası var. Tele e, uzaqdan vizyonda görmək. Burada da deyirlər televizor. O da zır çıxdı. Bilirsiniz, yəni onlarla biz mukhalifik. Amma bizim ərəbi dilimizin bir forması vardı. Qədim zamandan, Füzulidən, Nəsimidən e, Nizami dövründən bu yana e, yazılan e, şeirlərdən tutdu ta bugünkü ıı, ədəbi formada yazılan nağıllarımız, şeirlərimizin hamısının üst üstə qoyanda görürük ki, orada ləhcə çox azdır. Ədəbi formada yazılıb. O bizim hamımızındır. O nə Təbrizdir, nə Urmiyədir, nə Bakıdır, nə heç bir şey. Sadəcə indi Bakı daha çox sayılır. Ona görə ki, Bakıda çox yazılır bu. Bakının əslində özünün ləhcəsi Bakıda yazılan ədəbiyyatdan fərqlidir. Doğrudur, tamamilə doğrudur. Bəli, buyurun lütfən. Bəli. Bir dənə felimiz var ki, gələcəksən ondan üstündə danışsaq, gələcəyəm, gələcəksən, gələcək bu cür sərf olunur. Bir hesab o o onda şeirdə məsələn bu cür deyilir. Məsələn, o ədəbi formasında Ölkəmin sevgili, şəfəkli, gözəl bir qızısan. Əl-Vahiddəndir. Bəli. Gələcək nəslimin ən par parlayıcı parlayıcı, parlayıcı ulduzsan. Sağ ol ki sən xətməldin. Ha, mən gələcəkdən gələcəkdən söhbət elir ki, yəni bu ədəbi formada var. Mümkünlü məsələn Urmiyədə bir ayrı sözlə deyə ayrı e, bir pasvənd, əknən deyirlər. Məsələn Bakıda ayrı, Təbrizdə ayrı, mühüm mü dəy, onlar da bizim dilimizdir. Onlar biz hamısı onlar bu dili təşkil verirlər. Hı. Bu müştərək dilimiz ola bilər ki, hamımızın o dillərin hamısı gənəhlisullar. Onları götürməyə səbəb. Ha, ya, yani. onların